Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız banklara qarşı yaradılan ilk qurumun Antikollektorun rəhbəri hüquqşünas Əkrəm Həsənovdur. Biz onunla Antikollektorun görəcəyi işlərdən, həmçinin məhkəmələrlə bağlı, borcuların verəcəyi məhkəmələrlə bağlı gözlənilən proqnozlardan, bankların nə dərəcədə təhlükədə olmasından danışacağıq. Xoş gəlmisiniz Əkrəm müəllim. Salam. Əvvəlcə soruşaq ki, Antikollektorun yaratmaqda məqsəd nədir? O nə işlər görəcək? Antikollektorun yaradılmasında əsas məqsəd həm vətəndaşlarımıza, həm də ki, sahibkarlarımıza borcları üzrə hüquqi kömək göstərməkdir. Yəni, məlumdur ki, bugün Azərbaycan əhalisi, sahibkarları xeyli borclanıblar, banklara borcları var, bank olmayan kredit təşkilatlarına, lombardlara borcları var, leasing şirkətlərinə borcları var, nisiyə əşya satan dükkanlara borcları var və bu borcları da hazırda qaytara bilmirlər. Qaytara bilmədiklərinin də iki səbəbi var. Birinci odur ki, kreditorları, yəni onlara bu borcu verənlərin qanunsuz əməlləri nəticəsində, yəni borc müqaviləsinə qanuna zidd müddəalar daxil ediblər, borc məbləğini artırıblar, faizləri şirdiblər, gəlimələr gəliblər və yaxud da ki, borcu milli valyutada yox dollarla bağlayıblar və devalvasiyadan sonra vətəndaşlarımız bu borclarını qaytara bilmir. Yəni ki, müxtəlif səbəblər var. Amma eyni zamanda əlbəttə elə halda var ki, bütün bunlarla yanaşı vətəndaşlarımızın da indi son dövrdə əmlak vəziyyəti pisləşir. Yəni, həm qiymət artımı var, işsizlik problemi var, vətəndaşların ümumi gəlirləri azalıb və buna görə də borclarını qaytara bilmirlər. Və Antikollektorun əsas məramı vətəndaşlara, yəni vətəndaşların borcları üzrə onlara hüquqi köməyin göstərilməsidir, onların hüquqlarının qorunmasıdır, o cümlədən qanunsuz əməllərə qarşı. Sizə təkcə dollar krediti götürənlər müraciət edə bilər, yoxsa necə? Manatla kredit götürənlər də, yaxud banklara yox, qeyri-bank təşkilatlarına borclu onlar da sizə müraciət edə bilərlər. Necədir prosedur? Fərqi yoxdur. İstənilən valyutada, dollarla olsun, milli valyutada olsun, avroda olsun, rublda olsun, yəni bugün ən çox bu valyutalardadır borclar. Bunlar müraciət edə bilər və fərqi yoxdur ki, borcu kimədir, dediyim üçün bankadır, yəni bank olmayan kredit təşkilatıdır, lombarddır, dükandır, leasing şirkətidir. Borcu varsa və vətəndaşın problemi varsa və o cümlədən əgər o borc üzrə vətəndaşa qarşı müəyyən qanunsuz əməllər edilirsə, qorxudulur, təhdid edilir, həm telefon vasitəsilə gəlirlər üstünə və s. həmin vətəndaşlar bizə müraciət edə bilərlər və biz həmin vətəndaşları qoruyacaq. Bəs iş prinsipi necədir Antikollektorun? Məsələn, vətəndaş gələrkən hansı sənədləri özündən gətirməlidir ki, daha asan olsun proses? Vətəndaş Antikollektora gələndə öz şəxsiyyət vəsiqəsinin kopyasını gətirməlidir və borcun əsası olan bütün sənədlərinin də kopyasını gətirməlidir. Bu, həm kredit müqaviləsidir, zaminlik müqaviləsidir, girov müqaviləsidir, məhkəmə prosesi başlayıbsa, məhkəmədən gəlmiş hansısa sənədlərdir və yaxud da ki, kreditorun, bankın ona indiyə kimi göndərdiyi müəyyən bildirişlərdir və s. Bunların hamısının surətini vətəndaş gətirir və təxmini 15 dəqiqə ərzində bizim əməkdaş həmin vətəndaşın anketini doldurur, yəni vətəndaş anket üzrə müəyyən sualları verir. Vətəndaş o sualları cavablandırdıqdan sonra anket çap olunur, vətəndaş anketi imzalayır, sənəd surətlərini verir. Bundan sonra vətəndaşla 2 həftə ilə 4 həftə arasında təxmini əlaqə saxlanılır və ikinci dəfə artıq vətəndaşa
onun vəziyyəti izah edilir. Ona yenə də pulsuz məsləhət verilir ki, bu vəziyyətdə hansı addımları atmalıdır. Ola bilər ki, vətəndaş o addımları özü də ata bilsin. Bu halda ona bizim yəni nümunəvi iddia formalarımız var, ərizə formalarımız var. Yəni onlar verilə bilər və vətəndaş gedib öz hüququnu sərbəst şəkildə müdafiə edə bilər. Və yaxud da vətəndaş bunu edə bilmirsə və iş misal üçün məhkəmədədirsə və vətəndaş bizim də xidmətdən istifadə edə bilər. Bu halda artıq ödənişli şəkildə o xidməti biz vətəndaşa göstərəcəyik. Burada vətəndaşın üstünlüyü həm də ondan ibarətdir və ümumiyyətlə antikollektorun əsas mahiyyətlərindən biri odur ki, biz misal üçün mən artıq demək olar ki, bir ilə yaxındır ki, borcluları birləşməyə çağırıram. Ki, yəni borclular kreditorlara qarşı, xüsusən də banklara qarşı birləşməlidir. Amma təbii ki, vətəndaşlar özləri birləşə bilmirlər. Çünki biri birini görmürlər, bilmirlər kimin kimə borcu var. Antikollektor isə bu anketləri götürəndən sonra, mən dediyim o 2 həftə, 4 həftə arasında təhlil edir. Həmin o anketləri qruplaşdıracaq. Yəni, hansı tip işləri var? Tutaqım ki, ipoteka kreditləri var, avtokreditləri var, kredit kartları üzrə borclar var, leasing üzrə borclar var, nisiyə mal alanların borcları var, lombard borcları var. Sonra bunları da öz aralarında da böləcəyik bir daha ki, konkret kimə qarşıdır borc? Tutaqım ki, hansısa A bankına bu qədər vətəndaşın avto kredit borcu var. Yəni, bu halda biz vətəndaşlara təklif edə bilərik ki, gəlin elə iddianı birgə verin. Yəni, birgə verəndə biz də sizin, yəni məhkəmə prosesində, biz sizi, yəni bir proses əsnasında, hamınızı müdafiə edə biləcəyik. Bu, həm ona gətirəcək ki, bizim də işimiz asan olacaq, ki, yəni bir dəfə bu işə sərf olunacaq vaxtımız. Vətəndaşlar üçün da sərf edir ki, o bizə ödənilən olan haqqı öz aralarında böləcəklər. Bu da onlara çox sərf edəcək. Məhkəmə sisteminə də sərf edəcək ki, çox sayalı iddialar olmayacaq. Yəni, bir var vətəndaşların hər biri iddia verəcək və bu halda məhkəmə proseslərinin sayı arta bilər. Yəni, buna görə də vətəndaşlara bu şəkildə, yəni bu formada bizə müraciət etmək və bizim xidmətlərimizdən faydalanmaq hesab edirəm ki, xeyirli olacaq. Xeyirli olacaq. Banklar hazırda qeyri-rəsmi statistikaya, qeyri-rəsmi məlumatlara görə məhkəmələrdə proseslərin təxminən 70%-i banklarla bağlıdır. İndi antikollektorda kütləvi şəkildə banklara məhkəməyə verərsə, hansı proses baş verəcək? Birinci, məhkəmələr çatdıracaqlarmı həmin prosesləri? İkinci, banklar geri çəkilə bilərmi, müəyyən tələblərini yumşalda bilərmi prosesin nəticəsində? Nə gözləyirsiniz? Belə deyim, bizdə misal üçün elə son vaxtlar həm antikollektorla bağlı, həm də antikollektorun fəaliyyəti başlamazdan əvvəldə vətəndaşlar bizə müraciət edərkən tez-tez məndən soruşurlar ki, bankı məhkəmədə uda biləcəkmi? Və bu sualın arxasında nə durur? Yəqin ki, hamı başa düşür ki, hətta vətəndaş haqlı olanda da bəzi hallarda məhkəməni uda bilmir. Çünki bankların, yəni bəzi məhkəmələrlə illər boyu mövcud olan əməkdaşlığı mən deyərdim, haradasa var. Və buna görə də vətəndaşlar bankı uda bilmirlər. Amma bir də deyirəm, bu heç də o demək deyil ki, yəni Azərbaycanda məhkəmədə bankı udmaq mümkün deyil. Yəni, Azərbaycanda məhkəmə prosesini uduzmayan bank yoxdur. Yəni, mütləq hansısa bank məhkəmədə uduzub. Yəni, buna görə də elə düşünmək lazım deyil bilindir ki, yəni məhkəmədə bankı udmaq mümkün deyil. Tam mümkündür. Amma təbii ki, belə hallar da var ki, yəni məhkəmələrimiz bəzən qanunsuz qərarlar çıxarırlar bankların xeyrinə. Birincisi, mən hesab edirəm ki, belə iddialar kütləvi olsa, artıq bunun qarşısı alına biləcək. Yəni, məhkəmələr bu qədər kütləvi iddia görsələr, mən ümid edirəm ki, qanunlu qərarların sayı artacaq.
Çünki istənilən halda məhkəmə ictimai təzyiqi görəndə onun daha obyektiv qərar vermə ehtimalı artır. Amma hətta biz desək ki, bu mümkün deyil. Biz məhkəməni uda bilməyəcəyik. Artıq o faktın özü ki, banklara qarşı kütləvi iddialar var. Bankların pulunu heç kəs qaytarmır. Yəni, bankın pulunu qaytarmırlarsa, kütləvi şəkildə əksəriyyət, o bank artıq fəaliyyət göstərə bilməyəcək. Çünki bankın əmanətçiləri var və s. onların pulunu qaytara bilməyəcək. Heç mən əmanətçiləri qoyuram kənara, bank öz gündəli idarə etmə xərclərini belə ödəyə bilməyəcək. Yəni, buna görə biz bankları dolayısıyla məcbur edəcəyik ki, müştərilərə güzəştə getsinlər. Müştərilərlə müəyyən danışığa gəlsinlər. O danışıqda da artıq müştəriləri biz tək buraxmayacaq. Yəni, biz axı bilirik bugün vətəndaşları banklar aldadır ki, biz sizə güzəşt edirik, gəlin müqabiləyə dəyişiklik edək. Və vətəndaş bilmir əslində güzəşt adı altında onun üçün daha ağır şərtli bir şey bağlayırlar. Amma biz artıq müştəriləri tək buraxmayacaq. Yəni, onlara nə təklif edilirsə, o prosesə də biz nəzarət edəcəyik. Bu bir. İkinci tərəfdən, yəni bankların hələ mən deyirəm, amma yəni o borcların qaytarılmaması və bu sahədə proseslər öz yerində bankların bu qədər məhkəmə prosesini aparmaq üçün resursu yoxdur. Kadr resursu yoxdur, maliyyə resursu yoxdur. Yəni əsasən əhalinin qorxduğu o maliyyə resursudur hələ ki, bankla məhkəmə arasında müəyyən anlaşma ola bilər. Bankların bu qədər pulları yoxdur. Yəni, onlar gedib hər bir məhkəməni ala bilməzdir axı. Yəni, buna görə də banklar heç o nöqtəyi nəzərdən də bunun öhdəsindən gəlməyəcəklər. Nəhayət, məhkəmələrin özü, siz tamamilə düz dediniz, 70%-ə kimidir bu dəqiqə bank işləri məhkəmədə? Biz bu prosesləri aparsaq, bəlkə 90-95% olacaq. Bu halda mən ümid edirəm ki, məhkəmələr özləri banklara deyəcəklər ki, yəni çalışın ki, sülh yolu ilə həll edin ki, bu qədər işlər gəlməsin. Yəni banklar da məcbur olacaqlar buna. Və buna görə də ən ümidsiz halda belə. La tutaqım ki, kredit məsələsi üzrə vətəndaşın vəziyyəti çox ağırdır, girovu var və s. və s. Yəni udmaq şansları çox azdır. Bu halda belə biz tövsiyə edirik ki, məhkəməyə verək. Ən azı bir il yarım, iki il məhkəmə prosesini aparmaq olar və bu dövr ərzində də banklar bu kütləvi iddiaların təzyiqi altında güzəştlərə gedəcəklər. Mən buna əminəm. Buna görə də hətta o vətəndaş ki, deyirəm, heç bizim, yəni bizim xidmətimizdən, vəkillərin, başqa vəkillərin xidmətindən, yəni ki, pullu xidmətindən istifadə edə bilmirsə belə, heç olmasa formamıza uyğun özü aparıb iddianı versin, məhkəmələrə getsin, heç olmasa vaxt getsin. Vaxt getsin və bu banklara qarşı kütləvi iddialar öz bəhrəsini verəcək. Bax, bizdə belədir, bizim insanlar möcüzə gözləyirlər. Bax, mən belə deyərdim. Amma başa düşmürlər ki, möcüzəni biz etməyəcəyik. Onlar özləri etməlidir. Yəni, biraz aktiv olmaqla, birləşməklə o möcüzəni özləri edəcəklər. Çünki bankların başqa çıxış yolu qalmayacaq. Mən sizi inandırım ki, mən özüm də 10 ildən çox bank sistemində çalışmışam və belə bir addımın banklar üçün nə qədər ağır olmasını mən başa düşürəm və banklarda mənim dostlarım da çoxdur, tanışlarım da çoxdur və onlar da mənə açıq-açıq deyilər ki, bəli, belə bir şey olsa vəziyyətimiz ağırlaşacaq. Yəni, biz bu işin öhdəsindən gələ bilməyəcəyik. Bəs Əkrəm müəllim, banklar antikollektora qarşı birləşə bilərlərmi? Belə çətin vəziyyətdə onlar da özlərini müdafiə eləmək üçün, müəyyən zaman qazanmaq üçün sizin quruma qarşı birləşə bilərlərmi? Necə ehtimal edirsiniz? İnanmıram ki, birləşə bilsinlər. Çünki Azərbaycan bankları indiyə kimi heç, yəni başqa məsələlər ətrafında da birləşə bilməyiblər. Amma dollar kreditlərindən bağlı məsələdə, məsələn, Konstitusiya Məhkəməsi onların xeyrinə qərar çıxardı. Bu hardasa bankların birləşməsi kimi qiymətləndirilmişdi. Bəli, bir dəfə o zaman doğrudan da birləşdilər, amma orada belə deyək də, hələ bankların o qədər də zəif vaxtı deyildi, yəni ki, birinci devalvasiyadan sonra idi və banklarda müəyyən əminlik oldu ki, səhv əminlik oldu ki, güya ki, bunlar Konstitusiya Məhkəməsinə təzyiq altında belə qanunsuz qərarı qəbul etdirəndən sonra
vəziyyətləri düzələcək. Amma bunlar artıq bir dəfə gördülər ki, yəni o qərarı qəbul etdilər, özlərini biabur etdilər, Konstitusiya Məhkəməsini də biabur etdilər. Heç bir xeyri də olmadı, effekti də olmadı. O zaman da belə deyək, heç kəs onlara qarşı da belə aktiv çıxışlar etmirdi. Və indiki məqamdakı banklar zəifləyiblər, yəni xeyli zəifləyiblər, ikinci devalvasiyadan sonra da xüsusilə, həm də bağlanma prosesləri getdi artıq, yəni bəzi banklarda. Mən birləşmələrini gözləmirəm, çünki onlar birləşsəydilər artıq indiyə kimi gərək birləşəydilər və müəyyən addımlar atmalıydılar. Yəni, indiyə kimi bunu ata bilməyiblər, bundan sonra da mən onlardan nəsə belə bir birləşmə gözləmirəm. Əksinə, hələsi indi çalışacaq ki, öz problemini özü həll etsin və ümidim də elə bunadır ki, yəni borclarla dil tapıb problemlərini həll etsin. Həm də belə deyək də, biz banklar deyəndə onu da nəzərdə tutaq ki, heç də o demək deyək ki, banklarımızda işləyən insanlarımızın hamısı pisdir. Xeyr, banklarımızda kifayət qədər əqidəli, vicdanlı insanlarımız var. Onlar da bu problemi başa düşürlər. Ki, yəni, əhali doğrudan da bu kreditləri qaytara bilmir. Və indi də hələ bir, yəni, əhalini sıxma boğmaya salandan sonra, hələ bir, yəni, antikollektora qarşı da birləşsinlər, mən bunu onlardan gözləmirəm. Əksinə, mən deyirəm, məndə ümid var ki, yəni, bir də deyirəm, amma ola bilər ki, hansısa bir ayrı bir bank nəsə bir şey etməyə cəhd etsin. Necə ki, misal üçün, bu son bir ildə ki, mən bu banklara qarşı çıxışlarım olur. Özdə mən bir də deyirəm, yəni biz bu fəaliyyətlə çoxdan məşğul ola bilərdik. Amma mən bu son bir ildə ümid edirdim ki, belə bir addıma ehtiyac olmayacaq ki, biz bir antikollektorda quraq. Yəni banklar özləri müəyyən güzəştlərə gedəcəklər. Amma getmədilər. Getmədilər və antikollektorun simasında da cavablarını alırlar indi. Amma son bir ildə, misal üçün, hamı bilir ki, Bank Nikol məni verirdi məhkəməyə və yəni ilk gündən də bəlli idi ki, niyə verib. Yəni bunun elə əsas məqsədi o idi ki, məni güya qorxutmaq, mənim vaxtımı almaq, məni bir növ bu yolla mənə bir növ xəbərdarlıq etmək ki, banklara qarşı bu çıxışları etməyim. Amma bu tam əksinə gətirdi və mən əmin edirəm, əgər hansısa bankın belə bir fikri varsa ki, antikollektora qarşı və yaxud ümumiyyətlə, yəni bugün əhalini bu sahədə müdafiə edən təkcə antikollektor deyil, yəni onu da hamı bilsin ki, kifayət qədər savadlı, bilikli, vicdanlı advokatlarımız var, onlar da bu işlə məşğuldurlar. Onlara qarşı da belə bir şey olsa, yəni bu əks nəticə verəcək, biz daha da sıx birləşəcəyik və mən deyərdim ki, bəlkə də vətəndaşlara artıq tövsiyələrimiz də daha çoxalacaq. Ki, belə deyək, indi biz hələ ki vətəndaşlara deyirik ki, çalışın ki, banklarla razılığa gəlməyə çalışın və güzəştləri qəbul edərək ödənişləri edin. Başqa şey olsa biz artıq daha da yəni ki, sərt addımlara yəni ki, əl ata bilərik və vətəndaşlara tövsiyə edə bilərik ki, elə məhkəmə proseslərini illərlə uzatsınlar və ödəniş etməsinlər. Yəni, bu şəkildə birləşsinlər. Bu halda banklar kökəcəklər, hamısı. Yeri gəlmişkən, problemli kreditlərin, bankların problemli kreditlərinin həcmi mütəmadi və kəskin şəkildə artmaqdadır. Sizcə, banklar kütləvi şəkildə məhkəməyə verilsə, hətta məhkəmələri udulsa, bu bankların bağlanmasına növbəti mərhələ ola bilərmi? Banklar sıradan çıxa bilərmi? Bəli, elə bu dəqiqə banklar üçün ən qorxulu şey də odur ki, əgər əhali və nəinki əhali, bizdə hamı elə bilir ki, problemli kreditlərin çoxu əhalindir, xeyr. Problemli kreditlərin əksər hissəsi sahibkarlardadır. Sahibkarlar götürüblər o kreditləri və sahibkarlar da bugün o kreditləri qaytarmır. Xeyli hissəsi qaytara bilmir. Buna görə də əgər bu kreditlər qayıtmasa, yəni bankların güzəşt etməməsi səbəbindən, yəni bugün əhali də sahibkarların da əksəriyyəti ödəniş etməyə hələ ki hazırdır. Sadəcə deyir ki, güzəşt edin. Bunu etsinlər və proses də bununla bitsin. Və əlbəttə, heç kəs istəmir. Mən də istəmirəm ki,
bank sistemimizin vəziyyəti daha da pisləşsin, köksün. Çünki bunun ağır nəticələri bütün iqtisadiyyatımız üçün olacaq. Amma əgər biz dilemma qarşısında qalışsaq ki, ya əhali, ya banklar, təbii ki, biz əhalinin tərəfini tutacağıq. Çünki əhalimiz olmayandan sonra o banklara ehtiyac ümumiyyətlə qalmayacaq. Ona görə mən banklara bir daha buradan da elə müraciət edirəm ki, bizi bu seçim qarşısında qoymasınlar. Güzəşt etsinlər, bu problem həllini tapsın. Çünki əks halda bəli, məhz o istiqamətdə gedəcək ki, kreditlər kütləvi şəkildə qaytarılmayacaq. Vaxt udmağına məşğul olacağıq hamımız. Və bunun nəticəsində bankların kreditləri qayıtmayacaq, kökəcəklər. Yəni, mən belə bir şey deyim də, hətta ən ağır vəziyyətdə olan borclu kimdir? Evini girov qoymuş. Yəni evini girov qoymuş vətəndaşlarımız bugün ən qorxulu vəziyyətdədirlər. Çünki bu deyir ki, mənim bir dənə evim var, onu da girov qoymuşam, kreditə görə gəlib alacaqlar. Amma banklar bilsinlər, yəni ki, və biz ged-gedə vətəndaşlara bunu bildiririk ki, hətta o məhkəmə işində udmaq şansı yoxdursa belə, vaxt udmaq vətəndaşın xeyrinədir. Niyə? Çünki Azərbaycanda daşınmaz əmlakın qiyməti düşür və bu tendensiyada xeyli müddət davam edəcək və daşınmaz əmlakın qiyməti düşəcək. Və buna görə tutaq ki, əgər vətəndaşın 100 min banka borcu varsa və evini girov qoyubsa, evi vaxtı ilə o krediti götürəndə 120 min idisə, bugün o evin qiyməti artıq 70-80 min deyirlər, heç alan da yoxdur amma. Yəni, deyirlər ki, 70-80-dir, alan yoxdur. Bir ildən sonra, iki ildən sonra o evin qiyməti gəlib düşəcək 30-40 minə. Deməli, bu məhkəmə prosesini vətəndaş uzadacaq. Özdə banklarımız əmin olsunlar ki, vəkillərimiz, hüquqşünaslarımız məhkəmə proseslərini süni şəkildə belə uzatmağın yollarını gözəl bilirlər. Bilirik. Və banklar da gözəl bilirlər bunu. Çünki əvvəllər banklar əksinə məhkəmə proseslərinin vaxtını uzadırdılar. Və mən deyim sizə niyə? Misal üçün, banklar iddianı gec verirdilər. Niyə? Borcun üstünə cərimələr gəlsin. Niyə? Çünki Azərbaycana daşınmaz əmlakın qiyməti artan xətlə gedirdi. Bunlar deyirlər, qoy borc şişsin ki, axırda vətəndaşın evini əlindən alanda bahalı evi biz onun əlindən aldıq. İndi isə əks prosesdir. Yəni, daşınmaz əmlakın qiyməti düşür və mən o bayaq dediyim misalda, 2 ildən sonra o evin qiyməti gəlib düşəcək 30 minə, 40 minə, bank məhkəmənin lap udandan sonra da o evi açıq hərraca çıxaracaq. Vətəndaş da nəyə bilər? Vətəndaş özü əlbəttə gəlib almayacaq, çünki özü deyir ki, pulum yoxdur. Tanışı, dostu, qohumu gələcək, o evi açıq hərracdan 30-40 minə alacaq və banka da yalnız həmin pul veriləcək və salam. Vətəndaş da evini itirməyəcək. Düzdür, bir az xərci çıxacaq, amma hər halda bankın krediti də ödənilməyəcək. Hələ mən onu demirəm ki, bu vaxt ərzində hələ o bank ümumiyyətlə üzdə qalacaqmı? Yəni, bu qədər borclular onun kreditini əgər eyni zamanda qaytarmasalar, o bank yaşaya biləcəkmi? Xeyr. Yəni, əksəriyyəti buna dözməyəcək. Ona görə mən deyirəm ki, banklar bu həddə çatdırmasınlar. Çünki bir də deyirəm, bəli, anti-kollektorun elə əsas məqsədlərindən biri, əlbəttə biz də gözəl başa düşürük ki, anti-kollektor banklara qarşı heç də bütün məhkəmə proseslərini uda bilməyəcək. Yəni, heç kəs də bizdən onu gözləməsin. Harda bizdən yalnız onu gözləsinlər ki, bəli, biz var gücümüzlə, bütün səyimizlə buna cəhd edəcəyik. Amma əsas məqsədimiz yenə işin kütləviliyidir və vaxt udmaqdır. Bir də soruşum ki, bankların bağlanma prosesini müşahidə etdik biz yanvar ayında. Ay ərzində ona yaxın bank bağlandı. Amma proses sonradan səngidi. Həmçinin bağlanan banklardan birinə yenidən lisenziya verildi.
Biri məhkəməyə müraciət elədi, lisenziyasını geri aldı. Nə baş verir bank sistemində? Mərkəzi bank hansı əsasla bağlayır o bankları? Və banklar direniş göstərirlər sanki həmin prosesə qarşı. Burada biraz mən hesab etmirəm ki, orada banklarda da əsas məsələ. Burada əsas əmanətlərin sığortalanması fondunda, o sığortalanmış əmanətlər üzrə vəsaitin ödənilə bilməməsindədir. Banklar sadəcə əmanətlər, yəni ki əmanətlərin sığortalanması fondu həmin banklar üzrə əmanətləri qaytara bilmir deyə, tutaqım ki, NBC bank, misal ki, NBC bank bərpa edildi, onun lisenziyası və o lisenziya qanunsuz alınmışdı. O bankın fəaliyyətində heç bir pozuntu yox idi. Akrabanksa müraciət edib məhkəmə. Bəli, bəzi banklarda müraciət ediblər ki, yəni lisenziyası bərpa edilsin. Ola bilər ki, bərpa edilsin, ola bilər ki, edilməsin. Hər bir halda banklar əlbəttə ki, çalışırlar ki, onları bağlamasınlar. Yəni, bu tamamilə aydın bir şeydir. Amma mən və bu da onun, bu həm də onun göstəricisidir ki, belə deyək, hazırda bank sistemində bir növ keçid dövrüdür. Yəni biz bilirik ki, bank nəzarəti səlahiyyətləri Mərkəzi Bankdan alınır. Yəni çox güman ki, yaxın bir ayda maliyyə bazarlarına nəzarət palatası artıq öz fəaliyyətinə başlayacaq. Və bank nəzarəti səlahiyyətləri də keçəcək həmin palatı. Və ona görə də bir növ banklar bu xəbəri eşidəndən sonra bağlanmış banklar artıq belə deyək də Mərkəzi Bankın qərarlarını nəzərə almırlar deyək, Mərkəzi Bankdan artıq hesablaşmırlar. Bu da təbiidir, yəni çox təbii və təəssüf doğuran cəhətdir. Çünki əksində belə deyim də, əsl cəsarət vurulanı baltalamaqda deyil, yəni vaxtında onlar bunu etsəydilər, yəni ki, Mərkəzi Bankın qanunsuz əməllərinə vaxtında etirazlarını bildirsəydilər, bu həddə gəlib çatmazdı. Amma ki, indi görürlər, Mərkəzi Bank artıq elə bir qurum da deyil ki, onun, belə deyim də, yəni banklar üzərində bir təlayətləri var. İndi bunu edirlər. Amma mən gözləmirəm ki, o ləğv edilmiş banklardan kimsə bərpa edilsin. Çünki məndə olan məlumatlara görə elə onlarda doğrudan da vəziyyət ürək açan deyildi. Və mən əksinə fikirləşirəm. Mən həmişə mövqeyim biraz fərqli olub ki, mən hətta indi bazarda olan bəzi bankların da bağlanmasını mən gözləyərdim. Yəni, əmanətlərin tam sığortalanması haqqında qanuna qədər. Bəli, o qanuna qədər mən hesab edirəm ki, bəzi bankları da bağlamaq lazımdır. Hansılar ki, kapital tələblərinə riayət etmirlər, prudensial tələblərə riayət etmirlər. O bankları bağlamaq lazımdır. Ya da ki, onların qarşısında tələb qoymaq lazımdır ki, qısa müddətdə kapitallarını artırsınlar. Tamam, təşəkkür edirəm sizə studiyamıza gəlib suallarınızı cavablandırdığınız üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Antikollektorun rəhbəri, tanınmış hüquqşünas Əkrəm Həsənov idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.